Gördüyünüz kadrları Suraxanı rayonu Zıl qəsəbəsində yaşayan sakinlərdən biri göndəribdir. Sakin iddia edir ki, hazırda dayandığımız Bakubasın dayanacağı bu istiqamətdə əlimlə göstərdiyim yerdə onların avtoyuma mərkəzləri var. Avtoyuma saat 9-dan səhərə qədər fəaliyyət göstərir. Haqlı olaraq bu da sakinlərin narahatlığına səbəb olur. Gətirib tikiblər düz pəncərəmizin ağzında. Gecə səhərəcə yata bilmirik. Şəkər adam, təzyiqli adam, yaşlı adamlarıq da xilabı. Yata bilmirik valla. Gecə səhərəcə əsəb. Nə qədər yuxu dərmanı atmaq olar. Gündüz yatmaq istəyirsən, iş görmək lazımdır. Gecə də yatmaq istəyirsən, bunların səsi qoymur. Moyka axşam saat 9-dan səhər saat 6-ya qədər işləyir. Bunu səsdən, küydən, mən özüm şəkər xəstəsiyəm, nəvə var. Bildiğiniz yata bilmirlər. Spal bizdə otaqlarda hamısı buradadır. Yataq otaqları arxadadır. Yəni mümkün deyil yatmağı. Biz bu garajda narahatlığımız yoxdur. Bizim narahatlığımız burada tikilən bax bu moykadır. Burada qeyri-mümkündür yaşamaq. Burada xəstələrimiz var, uşaqlarımız var.